Xəbər verdiyimiz kimi mərhum xalq artisti İlhamə Quliyevanın övladlığa götürdüyü oğlu Orxan Nadirovun doğma anası Lalə oğlunun itkin düşdüyünü iddia edib. Səni axtarıram verilişində Orxanla bağlı yeni faktlar açıqlanıb. Aparıcı Xoşqədəm Hidayət qızı Orxanın sonuncu dəfə Rusiyada olduğunu bildirib. 2023-cü ilin sentyabrında Orxan Nadirov Türk Hava Yoluna aid aviya şirkətə məxsus reislə İstanbula getmək üçün Vnukovo havalimanına gedib, amma sərhəddən buraxılmayıb və uçuşu ləğv edilib. Bildirilib ki, Orxan Nadirov həbs edilməyib və harda olması haqda məlumat yoxdur. Sənədlərindəki problemə görə uçuşa buraxılmayıb. İki pasportu olub, hansı ilə uçuşa gedib bilinmir. Orxan Nadirovun anası Lalə isə oğlum salamat olsa mənə zəng edər sözlərini deyib. Xoşqədəm, deyirsiniz ki, mənə verilən qeyri-rəsmi məlumat doğrudur. Deyirsiniz ki, Orxan həyatda yoxdur. Sözlərinə Lalə, Orxan bilir ki, mən necə narahatam və hansı problemlərim var. Biz gündə bir neçə dəfə danışırdıq. Mənə də elə məlumat gəlib, cavabını verib. Qeyd edək ki, İlhamə Quliyeva dünyasını dəyişdikdən sonra ögey bacıları Orxana mirasdan pay verməyib. O, eyni zamanda həyat yoldaşından ayrılıb. Orxanın bir övladı var. Lalə oğlunun ötən ildən itkin düşdüyünü və 8 aydır ondan xəbər ala bilmədiyini deyib.